aleyküm ve rahmetullah ve berekatuhu. Deməli, biz keçən dərsdə istiaz mövzusunda götürdük. Sonra müəllif və dedi ki, Şeyh Rahimullah, yəni kitabın gözəlliyindən biri budur ki, Şeyh birinci ümumi danışanda tevhid nədir, şirk nədir və onun aid məsələlər də danışır, yəni xırdalayır. Bütün bölmələrə toxunur. Məsələn, nəzirdir, məsələn, qurbandır, heyvan kəsməkdir və ya məsələn, o yerlərdə ki, Allahdan qeyrisinə o şərik qoşan yer idi, orada qurban kəsməkdir. Məsələn, bunlar hamısı təfsilatdır, yəni şirkə aparan və ya şirkin növlərindən biridir. Biz demirik, ki, qurban kəsən Allah üçün şirkdir, yox, sadəcə şirkə yoldur o. Yəni, ona görə, şirk əgər qadağandırsa, onu aparan yollar da qadağandır. Və həmçinin məlif burada rahimahullah, məlif o bir başqa gələn fəsildə buyurur ki, bax, minəşşirk ən yəstəğisə bi qeyri illəhi o yadua qeyrəhu. Tərcümə, var tərcümə. Deməli, yenə şirkin yəni növlərindən şirkin növlərindən birindən danışır yenə. Və bu da mühüm məsələlərdən biridir ki, yəni şirkin bəzi növlərindən də biri budur ki, Allahdan qeyrisinə kömək istəmək və ya Allahdan qeyrisinə dua eləmək. Allahdan qeyrisinə dua eləmək. Və müəllif rahimahullah burada deməli birinci başlayır Yunus surəsindən. Yəni, Yunus surəsindən başlayır ki, müəllif rahimahullah burada deməli bu fəsildə bir neçə dənə ayı gətirir və bir dənə hədis gətirir. Yəni, bu məsələyə aid. Özünüz görürsünüz ki, yəni müəllif rahimahullah öz sözü qeyd eləmir. Ancaq Quran və sünnə. Və deməli oxuyursan, deməli Yunus 106. Allah Subhanahu buyurur ki: "Vələ tədu min dunillahi mə lə yənfəukə və lə yədurruk. Fə in fəaltə fə innəkə idən minə zəlimin." Fə in fəaltə fə innəkə idən minə zəlimin. Allah'a qoyub sənə nə bir fayda, nə də bir zərər verə bilməyən şeylərə yalvarma. Əgər belə etsən, sözsüz ki, zalimlardan olarsan. Yəni, təbii ki, bu ayədə müəllif rahimahullah deməli bildirir ki, وَلَا تَدْعُوا مِنْ دُونِ اللَّهِ مَا لَا يَنْفَعُكِ. Yəni, bir fayda, sənə fayda verməyən, sənə fayda verməyən birinə çağırma, dua eləmə. Çünki fayda verməyəcək. وَلَا يَدُرُّكِ. Həmçədə zərər də verməyəcək. Yəni, eləməsən də sənə də zərər də verməyəcək. فَاِنْ فَعَلْتَ وَاَجَرْ بَلَنْشِي اَتْسَنْ فَاِنَّكَ اِذَنْ مِنَ الظَّالِمِينَ. Yəni, sən onda zalimlardan olacaqsən. Yəni, bunu göstərir ki, yəni, Allahdan qeybisinə dua eləmək zülümdür, şirkdir və dua da bilirsiniz ki, dua ibadətdir. Və Umar sallallahu aleyhi ve sellem buyurur ki, dua huval ibadə, dua ibadətdir və bu ayədə dəlildir və müəllif rahimə onlarla bunu demək istəyir ki, duanın ibadət olduğunu bildirmək istəyir, xüsusən bu fəsildə. Ki, Allahdan qeyrisinə olmaz. Bir dənə olaq o şeylərdə ki, məsələn, məxluq qadirdir. Məxluq qadirdir. Tutaq ki, birinə deyirsən ki, məni köməkdir bu məsələdə, kömək istəmək olar. Və ya Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər sizi biri dəvət eləsə, yəni ərəbcə bu dua mənasındadır, dəvət eləsə, yəni tələb eləsə ki, sizdən gəlin, cavab verin onun dəvətinə, onun tələbinə. Bu duanın mənalarından biri tələbdir. Ona görə biri sizi tələb eləsə, yəni sizdən tələb eləsə gəlməyi, onu qəbul edin. Yəni, elə şeylər var ki, o şirkdir. O şeylər ki, hansı şeylərdir? Birinci, diridən, Aleyhisselam, diridən istəyəsən, diridən və o şey ki, qadirdir. Amma nə vaxt şirkə alınır? Əgər diridən istəsən, o şey ki, o qadir deyil. Və ya, məsələn, ölüdən istəsən,
Aydındır. Veya mesela ölmeyip, lakin qeybdədir, sağ ki, səndən uzaqdadır, istəyirsən ondan. Bunlar hamısı şirkin növlərindəndir. Ona görə müəllif rahim Allah bu ayələr gətirir və bunu demək istəyir. Sonra o bir ayədə müəllif rahim Allah müəllif ikinci ayədə gətirir və buyurur ki, və iyyəm səhsək Allah bidurrin fələ kəşfə ləhu illə hu. Deməli, Yunus surəsi 107. Bu ikinci ayədə hansı ki, göstərir ki, Allahdan qeyrisinə dua eləmək olmaz. Allahdan qeyrisini çağırmaq olmaz. Allahdan qeyrisini istəmək olmaz. O şeylər ki, ancaq Allah qadırdı ona. Biz görürük, yəni cəmaatdan var, bəzilər gəlir, məsələn, ölüdən istəyir, düzdür, cəmaatın halı çoxsun, belə olmasa da, lakin var elə insanlar ki, gəyib istəyirlər birbaşa ondan. Yəni, ola bilər, xüsusən cahildən çox şey gözləmək olar. Əgər Allah sənə bir zərər toxundursa, bunu ondan başqa heç kəs aradan qaldıra bilməz. Əgər sənə bir xeyir diləsə, heç kəs onun lütfunun qarşısını ala bilməz. O, bunu öz qullarından istədiyinə nəsib edər, o bağışlayandır, rəhimlidir. Bəli, Allah subhanətə ala, burada şərtləri qeyd olunur. Aleyhissalam. Və ayədə bildirilir ki, və hədisdə də gəlib ki, əgər Allah təala birinə xeyir yazırsa, aleyhissalam, ona bütün dünya çıxsa, Allah o xeyri verəcək ona. Yox, əgər zərər yazıbsa, o zərəri heç kəs qabağını ala bilməyəcək. Elhamdülillah, ayə həmçinin, yəni Allah subhanətə ala bu ayə ilə bildirmək istəyir ki, əgər belədirsə, ona dua edin, ona sıxın. Çünki hər şey onun əlindədir. Ona görə kim ki gelir Allahdan qeyrisini çağırır, o əslində ağılsızdır. Ağıl yoxdur yəni. Çünki insan ağlı düzgün işlətməyəndə o ağılsızlardan sayılır. Ona görə Allah subhanahu taala buyurur ki, "Lahum qulubun la yafqahuna biha." Yəni onların qəlbləri var, yəni ağılları var, lakin başa düşmürlər. Ağıllar lakin dərk eləmir. Dərk eləmir, ağıl xəstə kimidir. Ona görə insan nə vaxt ağıl düzgün işləyir, o vaxt Allah və Rəsulü deyən kimi eləsən. Onda ağıl düzgün işləyəcək, ağlın yeri var. Yox, əgər ağıl kimi düzgün işlətməsə, o ağıl sayılmır, ağıllı sayılmırsan, aydın qardaşlar, həmçinin neyinki ağılına, həmçinin kör sayılır insan, həmçinin la sayılır, həmçinin kar. Onu görə qiyamət günü deyəndə ki, ne üçün bizi kör həşr etdin, biz axı görürdük. Biz görmürdük, burada da. İnsan haqqı görməyəndə o kör kimidir. Necə ki, Allah zikr edənlə, Peyğəmbər sallallahu əleyhi və səlləm zikr etməyənin fərqində ölü dili misalında gətirib, müqayisə eləyib. Yəni, Allah zikr edəməyən ölü kimidir. Baxmayaraq gəzir və s. ölü kimidir. Ona görə burada da bu ayədə də deməli Allah subhanətə ala yəni bildirir ki, hər şey anındadır. Və əgər hər şey o halindədirsə, ona müraciət eləmək lazımdır. Yəni, ondan qeyrisinə yox. Sonra müəllif rahimullah burada üçüncü ayəni gətirir. Ənkabut. Fəbdəğu əndə Allahı rizq. Fəbdəğu əndə Allahı rizq. Deməli, bu, İnnəl-ləzinə təbudunə min dün illə lən yəmlikunə ləkum rizqa. 17. Ənkabut 17. Onu da oxuyum. Siz Allahı qoyub ancaq bütlərə ibadət edir və yalan uydurursunuz. Şübhəsiz ki, Allahdan başqa ibadət etdikləriniz sizə ruzi verməyə qadir deyirlər. Elə isə ruzini Allahdan diləyin, ona ibadət edin və ona şükür edin. Siz ancaq ona qaytarılacaqsınız. Bu ayədə də göstərilir ki, Allah təala bizə öyrədir ki, ruzini Allahdan istəmək lazımdır. Təbii ki, Allahdan istəyəndə duadır. Yəni, sən Allahın nə müraciət edirsən, Allahdan əgər tələb edirsən, nəsə ruzu istəyirsən, bu duadır. Allah təala deyir ki, ruzunu məndən istə, yəni duanı məndən et. Yəni qeyrisinə yox.
Hətta insan da əgər nəsə qazanırsa, özünü nisbət eləməməlidir. Deməməlidir, bunu mən elədim. Biraz mən elədim, biraz bir neçə mənası var. Təhlükəli mənası da var. Ona görə ehtiyac üçün demək lazımdır ki, Allah'a nisbət eləmək lazımdır ki, Allah mənə verən maldan. Çünki Allah da Quranda buyurur ki, deyir, biz sənə verdiyimiz maldan xərclə. Biz sənə verdiyimiz. Yəni, Allah-u Teala quluna nə verib, özünə ayrı verir. Yəni, Allah da verən. Ona görə səbətəq o ində Allah-ı rizq. Ruzun da Allahdan istəmək lazımdır. Allahdan ummaq lazımdır. Aydındır, qardaşlar. Onu göstərir ki, tovhid əqidəsi insanı zəlillikdən, qeyrlərinə ehtiyacdan və s. azadlıq edir. Azad edir. Ona görə tovhid insanı azad edir. Daxilən insan azad olur. Daxilən. Ola bilər insan əsir olsun, lakin daxilən azad da olur. Aydındır, çünki o əqidə, tovhid əqidəsi babudur. İnsan daxilən azad edir. Heç kəsdən ummur, Allahdan da bilən uman, heç kəsdən qorxmur, bilən Allahdan qorxur, heç kəsdən arxayınlaşmır, bilən Allaha arxayınlaşır. Bu arxayındır, daxilən arxayındır bu. Bu tovhid əqidəsi babudur, qardaşlar. Ona görə biz görürük, peyğəmbərlər də hərdən elə vəziyyətlərə düşüblər ki, subhanallah, yəni, amma arxayın idilər. Yəni, Allahla idilər ona görə gördülər ki, Musa aleyhissalam gəl gördülər ki, dəniz qabağlarında arxadan da Firon gəlib qoşunla. Hamısı narahat oldu, Musa arxan idi Allaha. Allaha arxan idi. O məqamda, hələ məqamda. Və ya Peyğəmbər sallallahu aleyhi ve sellem mühasilədə idi. Elə bildilər ki, qutarıcı hər şey. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, o vaxt üçün böyük imperiya vadir bizim olacaq. Yəni, müsəlmanlar fəth edəcəklər. Yəni, arxan idilər Allah falan vədinə. Allah təala yəqin idilər, imanlarda şək yox idi, şübhə yox idi. Arxayın idilər, daxilən. Ona görə insan daxilən, arxayın olanda, azad olanda çətinliyi də rahat keçirir. Aydın o qədəşlər. Və sonra müəllif rahimullah deməli burada Əhqaf surəsinin 5-ci ayəsini də gətirir. Əhqaf surəsi 5-ci ayə Və mən ədallu min mən yədu min dunilləhi mən lə يَسْتَجِيبُ لَهُ إِلَى يَوْمِ الْقِيَامَةِ مَنْ لَا يَسْتَجِيبَ لَهُ إِلَى يَوْمِ الْقِيَامَةِ Bu ayədə də Allah s.ə.q. göstərir ki, Allahdan qeyrisinə dua eləyənlərin necə azmış olmağın. Ha, deməli, Əhqaf 5. Necə azmış olmaqların. Doğrudan insan Allahdan qeyrisinə Geyib işləyəndə, xüsusən, məsələn, tax ki, geyib ölüdən istəyir. Və ya daşdan, və ya ağacdan. O, ağılsız əslində. Çünki necə Allah'a qoyub, Allah onu, Allah hamısını yaradıb, səni də, onu da, hər şeyi. Sən onu qoyub, geyib onunla ölçə nə istəyirsən. Hətta nəinki Rəblə qulun arasında münasibətdə bəyənilmir. Hətta qulun arasında münasibətdə bəyənilmir. Elə bil ki, sən bütün Hər şey vermirsən bir adama, amma lazım olanda sənlə gəlir, diləmir. Sənə gəlir, danışır, gəlir, başqasından danışır. Sənin xoşuna gələr, həlbəttə yox. Hətta qullar havasında bu qəbul olunmur. Qaldı ki, xaliqlə, yəni məxluqun havasında. Ona görə, Əhqaf 5. Allahı qoyub qiyamət günündədək özünə cavab verə bilməyən əşyalara yalvaran kimsədən daha çox azmış kim ola bilər? Heç kəs. Heç kəs. Cavab budur ki, heç kəs. Allaha qoyub nələrsə gedib. Özünüz də bilirsiniz ki, bizdə elələr var ki, yəni raxit idi. Yəni sağlığında raxit idi bu adam. Yəni, bu öləndən sonra gedir, avam gelir ona deyir ki, mən şaha ver. Böyle şaha versin, dələ özü sağlığında verər də futbol oynayardı, məsələn. Hansı ki, gəzə bilmirdi. Aydındır. Sağlığında bu raxit idi. Bu özünə malicə elə bilmədi. Sən öləndən sonra gəl bunun qəbrindən gəldiysən ki, mənə kömək elə. Ağılsızdırdır. Bunu heç ağıl qəbul eləmir, sağlam ağıl bunu. Aydındır, qardaşlar. Qəbul eləmir. Ola bilər vəli olsun kimsə, onun öz işidir.
Lakin vəli o demək deyil ki, o öləndən sonra və ya qeybdə olan, hakı yanında da ona dua eləsən, onu çağırasan. O demək deyil vəli. Aydındır, vəli birinci vəli sənsə Allahla sənin arandadır. Amma o demək deyil, biz ona ibadəti çevirik. Biz hörmət eləyə bilərik ona, hörmət. Bəli, amma qaldı ki, ibadət çevirmək, sağlığında ziyarətgahı çevirmək və ya öləndən sonra ziyarətgahı çevirmək olmaz. Aydındır, qardaşlar, əgər olsaydı hələ, həm birinci rəsul salsam olardı, həm birinci rəsul salsam olardı, məngər Allahdan qeyrisinə olmaz, deməli, dua eləmək. Onda ki, ən azmış insandır bu. Allah təala belə adlandırır. Yəni, Əhqaf, neçə? Deməli, 5. Ümumiyyətlə, kimlər ki, Allahdan qeyri, Allahı qoyub, qeyrilərini çağırırlarsa, qiyamət günü onlar gələcək. Onlar özləri deyəcək, biz sizdən uzaqıq. Özləri qəsəcək elə, kimlər ki, onlar çağırırdılar, onlar qəsəcək elə bunlardan. Yəni, gör, qiyamət günü nə vəziyyətə çıxacaqlar. Kim ki, Allahdan qeyrisini çağırır. Sonra müəllif Rahimullah burada Nəml surəsini gətirir, 62-ci ayə. Əmmən yücibul muddar idə dəahu və yəxşifus su. Deməli, Nəml surəsi 62-ci ayə. Yəni, fikir versin müəllif Rahimullah, yəni ayələr gətirir neçə dənə və bildirir ki, dua eləyəndə, kömək istəyəndə xüsusən o məsələlər ki, yalnız Allaha məxsusdur, Allahdan istəmək lazımdır. Qeyrisi olmaz. Xüsusən də dua. Duanı Allahdan qeyrisini sərf eləmək olmaz. Çünki dua nə üçün? Dua nədir? İbadətdir ona görə. İbadətdə şirkin də mənası nədir? Şirkin mənası ibadətdə nə isə Allahdan qeyrisinə sərf eləmək. Şirk odur. Yəni, səndən soruşurlar, şirk nədir? Sən deyirəm, ibadətdə nə isə Allahdan qeyrisinə sərf eləmək. Sən gəl duada Allahı qoyub qeyrisinə sərf edirsən, sən şirk edirsən. Şirkdən böyük günahdır. Və belə, hə. Nəml surəsi 62-ni oxuyur. Darda qalan kimsə yalvardığı zaman ona cavab verən, şəri soruşduran və sizi yer üzünün varisləri edən kimdir? Heç Allahla yanaşı başqa bir məbud bu var. Siz də az düşünürsün. Yəni, görürsən, az düşünənlərdir. Kim ki, Allahdan qeyrisini, Allahı qoyub, qeyrisini çağırırsa, o az düşünənlərdir. Yəni, düşüncələrində naqis idilər. Çünki ağlı yoxdur. Ağlı düzgün işləmir. Düz deyil. Bizim sözümüzdə o demək deyil. Heç nə işləmək olmaz bax, dildən. Dildən işləmək olar. Nə? Məsələn, o şeylər ki, qadırdır. Məsələn, sən mənə kömək elə, bunu götür, mənə qaldıraq kömək elə və ya görürsə, təhlükə var. Təhlükə var. Allah dua eləməklə gəldiyiz, görürsən ki, o adam, məsələn, desə bu məsələ sakitləşəcək. Bunu eləyə bilərsə, istifadə eləmək olar belə məsələlərdən. Amma o şeylər ki, qəsd odur ki, o şeylər ki, Allah təaladan başqa heç kəs bacarmaz. Heç kəs qaldırdır. O şeylər Allah ancaq məxsusdur və ancaq Allahdan istəmək lazımdır. Deməli, dilindən istəmək olar bəzi hallarda. O da əgər qadirdirsə, deyilsə. Amma qadir deyilsə, istəmək olmaz dilindən. Həmçinin ölüdən, həmçinin yanında deyil adam. Dilidir, lakin yanında deyil. Yanında deyil. Yanında deyil. Məsələn, tutaq ki, uzaqda deyil, lakin sən o adını çağırırsan, deyirsən, ey filan kəs, dəs mənə kömək ilə qad, belə hamısı şirkdir və küfürdür. Hərdən heç Əbu Cəhldir, belə eləməyib. Aydın qardaşlar. Sonra müəllif Rahimullah burada, Allah razı olsun, sonra müəllif Rahimullah burada Tabarani rivayətini gətirir sənədinə. Deməli, deyir ki, ənəhu kənə fi zəmənin nəbi sallallahu aleyhi və münafiq yu'zil müminin. Yəni, münafiq bəzi ləfslərə gəlir ki, Abdullah ibn-i Ubey ibn-i Salulu idi. Yəni, Peyğəmbər salsan vaxtında bir münafiq var idi, müminlərə əziyyət verirdi. Fəqala bağduhum, qumu binə nəstəqitu bi rəsulilləhi sallallahu aleyhi və səlləm min hədəl münafiq. Və bəzilər dedilər ki, bəzi vaxtlərdə gəlir ki, Abu Bakr idi. Dedilər ki, durun, gedək, Peyğəmbər sallallahu aleyhi və səlləmə kömək istəyək ki, bu münafiqdən bizi yəni, qorusun. Bunun zərəndən, bunun şərindən bizi qorusun. Düzü müəllif bunu gətirir. Birinci bu hədis zəifdir. Lakin bir şey deyə bilərsə ki, nə üçün onda şeyx bu hədisi gətirir? Ola bilər, hərdən müəlliflər görsən ki, zəif hədisi gətirirlər. Əgər, məsələn, zəif şiddətli deyilsə və ya mətin
mənası düzdür. Məsələn, görsən, hətta bəzi şeyx, Ərdən Şeyx Hüseynin dərslərdə deyirdi ki, sənədi zəifdir, lakin mətni mənası düzdür. Hədis zəifdir, lakin mənası düzdür. Necə ki, bu hədis. Məsələn, hədis zəifdir, lakin mənası düzdür. Ona görə Şeyx Hüseynin İbn Teymiyə rəhməhullah, baxmayaraq zəif idədir, bəzi kitablarında, yəni qəbirlərə ibadət edənlərə qarşı bu hədisi gətirib. Gətirib, bildirib ki, yəni hədisin mənası necə qabaq keçən ayələrdə necə gördünüz, o mənanı birdir ki, Allahdan qeyrisinə kömək istəmək olmaz. Lakin burada bir dənə incəlik var. Bəs biz deyirik, yaxı, diridən o şeylər ki, qabirdir diri, diri bacara bilərsə, deyib ondan istəmək olar. Və bu şeydi, bacarardı Peyğəmbər sallallar sənlə. O münafiqin qabağını almaq. Bacarardı. Və lakin, ne üçün Peyğəmbər sallallar sənlə burada dedi ki, məndən zərəri qabağını almağa məndən istəməyin. Burada cavablar var ki, birinci Peyğəmbər sallallar sənlə bunları tərbiyyəndirirdi ki, sahabələri ki, Allahdan istəyin həmişə. Həmçinin Peyğəmbər sallallar sənlə Abdullah ibn Ubey ibn Saludan gedirdi söhbət münafiqlərin baxısından. İstəmirdi münafiqlərə hərdən toxunmağa. Hərdən yox, ümumiyyətlə toxunmayıb çox vaxt. Hətta bəzən, məsələn, bilinirdi ki, münafiqlər eləyib. Başında münafiqlər yanıb. Lakin olub ki, əvvələ vəziyyət Peyğəmbər sallallahu əleyhi və səlləmə şayan yayanda sahabələrdən, o sahabələrdən ki, hansı ki, allanmışdılar o şayə, sahabələri cəzalandırdı, lakin münafiqlərin yanı toxunmadı. Və xüsusən də Abdullah ibn Ubey ibn Salud. Abdullah ibn Ubey ibn Salud oğlu sahabi idi, lakin öləndə düzdür, İslamı qəbul eləmədi, kafir kimi öldü. Lakin düzdür, Peyğəmbər sallallahu əleyhi və səlləm hətta ona cənazı qıldı. Hətta köynəyin verdi ki, sarısın özünə, yəni münafiqi sarısınlar cəsədin. Və həmçin cənazı da qıldı ona, baxmayaraq, Ömər qalxdı, dedi ki, ya Rasulullah, bəs o filan kəsdi. Ayə də nazil oldu ki, Münafiqin surəsi 6-cı ayda olmalıdır. 6-cı ay bir dənə olsa Münafiqin surəsi. Orada Allah subhanətlə buyurur ki, sən onlara dua eləsən də, başlamaq diləsən də, diləməsən də, gəlməyib, diləmə, demir diləmə, diləsən də. Mən onlardan, ola bari işlə qəbul eləməcəm. Və Peyğəmbər sahəsi nə inir, qılır. Bir də Allah hikmət var idi, aydındır. Və düzdür, sonra bir müddət keçəndən sonra ayə gəldi ki, bir də olan qəbirlərin üstə diyanma yenə. Münafiqləri. Amma münafiq demək biraz ağırdır insanadır, çünki münafiq demək kafir deməkdən pisdir, ona görə ehtiyatlı olun. Münafiq deməkdən, çünki münafiq demək özü ehtiqat cəhətdən problemi girsən. Çünki qeybdən iddia edirsən. Nifaq bilim, qəlb əməllər daxı nifaq. Əməldə ola bilər. Əməli nifaq hələn çıxartmır dindən. Əməldə nifaq ola bilər. Ona görə Peyğəmbər sallallahu buyurub ki, müminin münafiqin əlamətlərindən nədir? 4-dür və ya 3-dür. Danışanda yalan danışar. Münafiqin əlamətlərindəndir. Amma xalis münafiq deyil. Var nifaq əməldə, əməldəki dindən çıxartmır. Var etiqatlı qəlibdə. O çıxardır. Həzəm bu, qardaşlar, biraz belə məsələlərdə ümumiyyətlə biraz tələsmək olmaz. Ona görə alimlər deyirlər ki, belə məsələ, hökm məsələlərini tələsməyin. Var əməldə, var etiqatda. Baxmayaraq, əməldə də insan dindən çıxa bilər, etiqatda da, sözdə də, aydındır, lakin tələsməmək. Tələsməmək, baxmaq lazımdır. Ola bilən insan ixtiyarsız deyib. Çünki mövzu ağır mövzudur. Dindən çıxartmaq insanı ağır məsələdir. Düzə ağır məsələdir. Dindən çıxan, ona görə alimlər belə məsələdə çox ehtiyatla danışıblar. Çox ehtiyatla. Və hətta çox yer də ayrılmayıblar belə məsələlərə. Ehtiyatla danışıblar, qaydalar bildirilir, şərtlər və s. və salam. Ona görə sadəcə belə məsələləri kim eləyə bilər, kim girə bilər rahat? Sadəcə cahillər əsasən. Əsasən cahillər bu məsələni var, qızışdırırlar. Nə üçün? Onlar bilmirlər bu məsələnin birinci təhlükəli olmağın. İkinci də onlar nə anladır? Ümumi sözlər. Ümumi sözlər. Və adi məsələn, bu məsələ, qardaşlar biri
deməli kitabçı gətirdi Şeyx Abbadan. Orada Şeyx Abbad məsələn deyir ki, Allah əgər Allahdan qeyrisini istəsə və s. məsələn deyir ki, ey filan kəs qədirdə və s. Biz hamımız deyirik ki, kafirdir. Biz hamımız deyirik. Bu, ixtilaf bunda deyil. Yəni, ixtilafın mənbəyi tapmaq lazım, qardaşlar. Təkfirdə ixtilaf yoxdur. Söhbət gedir, var ümumi təkfir. Biz də deyirik, kim belə kafirdir? Söhbət gedir, müəyyən şəxsdən bunu tətbiq eləmək. Təyin eləmək ki, bəli, bu belədir. Çünki özünüz bilirsiniz ki, məsələlər var ki, təfsilatsız hökm verilmək olmaz. Adı qəbirsiz gedənləri. Qəbirsiz gedənlər, məyər, hamı gedib ondan istəməyə? Yox. Cəmatımız da, yəni, çoxsundan soruşanda deyir ki, mən gələn ondan dua eləməyə. Bu bidədir, düzü. Bu bidədir. Yəni, şirk deyil. Bəli, desəydi onun xətrinə, ondan istəsəydi o başqa məsələ. Lakin ona görə insanlar birdən səhv eləyərsən, gedib orada dua eləyəni sadəcə deyə bilərsən bu sözü. Sonra qiyamət günü cavab verəcəksən buna görə. Qiyamət günü o adamı gətirəcək ilə yanıla. Aydındır, çünki adı əgər hansısa balacı bir haqqı tapdalayanda əgər gətirəcək iləsə təsəvvürlə söz haqqına girmək özü də bu cür. Ona görə qardaşlar, belə məsələdə ehtiyatlı olun. Problem nədədir, həmçinin o kəhli kitabları oxuyanlar? Məsələn, oxuyurlar, tutaq ki, Şeyx Abbad dedi ki, kim Allahdan qeyr istəsəsi kafirdir? Bəli. Götürürlər bu sözü, hamına tətbiq edirlər. Təfsilatı varmadan. Təfsilatı varmadan olmaz. Aydın qardaşlar, təfsilata gedmədən sən necə hamısını bilirdin deyirsən? O cəmaata fikir versiniz, onlar belə məsələləri gətirib özünüzdə görürsünüz ki, hamla aid edirlər. Olan səhvlərindən biri odur və ya olan səhvləri deyil. Onlar istəyirlər, təkvir eləsinlər. Sadəcə bu cür üslubları əl atırlar. Ümumi sözləri gətirirlər təkvir eləmək üçün. Hansı ki, onlar qəbirə getməyənlər də təkvir edirlər. Keyif, məsələn, sadəcə qəbirdən istəməyən də təkvir edirlər. Yəni, o cəmaat, aydındır ki, təkfir cəmaatıdır, yəni, türmədə yananın Misirdə. Olan əsas fikirləri təkfirdir, əsas dinləri təkfirdir. Bu da gedir Seyyid Qutubdan. Yəni, bu fikirləri Seyyid Qutub gətirib, aydındır qardaşlar. Və əsas da bunlar ixvanlıqdır, əsas da bunların ki, hakimiyyətdir. Ona görə, lakin bunu gətirmək üçün, məsələn, təkfir cəmaatı üslubu var. Üslubu nədir? 6-7 dənə mövzu atırlar ortaya. 6-7 dənə mövzu. O mövzular şirdirlər. Məsələn, o mövzular nədir? Öyrəşdirirlər səni kafir eləməyə, kafir deməyə və mövzu orada qəsd olunur o 6-7 dənə mövzuda birinci təkfir eləməyə, səni hasanlaşdırmaq. Qiraha təkfir edəsən, qoxlayasan. Sonra insanlarla münasibətdə soyuqlamaq, soyuq olmaq, insanların nifrət eləmək. Sonra kim o fikirdə deyil, qəbul eləmək şeyə kurqa, türmədə yaran baxır. Və bir iki dəyə məqsəd. Ona görə o mövzular da nədir, qardaşlar? Namaz qılmayan, ət, küfür diyarı, dost düşmən, hökum axırdadır. Ha, bunlar buna görədir. Əsval atıblar, hökum Allah aparmaq səni. Dost düşmən, indi təkfir cəmatında cihad yoxdur. Cihad demirlər, indi sadəcə bizdə qarşı bəşir, görürsə təkfirdən danışır, cihaddan danışır. Amma təkfirçilərə görə cihad cəmatı da kafirdir ya. Ya o, onu bilin. Cihad cəmatı da təkfirçilərə görə yəni kafirdirlər. Ona görə cihad demirəm, deməli, dost düşmən dedim, sonra gəldi tağut, gəldi məsələ, qayma əsası, həküm Allahındır, hamı kafirdir, həküm Allahındır. Bunlar təbii ki, bəhanələrdir, bu 6-7 dənə məsələ, nə üçün? Çünki bu 6-7 dənə məsələnin çoxsu əqidə məsələsi deyil.
fikri məsələdir. Xüsusən də namaz qılmayan, əd, darur, küfür. Bunlar fikri məsələdir, qardaşlar. O başlanıcılar, müqəddimələr. Bunlar heç tələb olunmuyor birinci. Bunlar əsas deyil axı dəvətin. Bunlar neyindir? Bunlar dəvətin əsasını bu elə bilər. Bunu elə bilər. Və kim bu cür demir, onlar ittiham olunur. İndi cürbəcür, ittihamlar da cürbəcürdür. Qardaşlar, onlar neyinki biz? Onlar alimlər də ittiham edirlər. Yəni, o söhbətlərdə incəlilər var. Onu tutmaq lazımdır. Onlar alimlər də ittiham edir. Saray elmləri, nə bilim, İndi bizə təqib edirsələr, o birisələr deyirlər, İzrailiş deyirlər. Sonra, məsələn, qorxaqlar, murciyələr, nə bilim, və s. və s. Təşkür aydındır, ya. Hətta söylürlər və s. və s. Yəni, fikir versiniz, o fikirlər həmçə əxlaqsızlığa aparır. Yəni, fikir verirsən ki, normal uşaq idi, əxlaqı da yerində, o fikirə düşəndən sonra agresiv olur, İnsanlara nifrət eləyir, görən gözü olmuyor insanları, yəni agresivləşdirir. Yəni o zombili, o ümumiyyətlə təriqətin, şeytani təriqətin, yəni üslublarından ki, insan belə vəziyyət sağlar. Görürsən, əxlaqlı oğlan idi, lakin o fikirə düşəndən o əxlaqsız, yəni əxlaqa fikir vermir, danışıq, söhüş olur bir köpük, hətta gedə bilər günahlara da. Günahlara da çünki o elə fikirləşir ki, əsl müsəlman budur. Yəni, onu elə başa sallar ki, tağutu, əsas budur ki, sən tağutu inkarlə. Tağut da onlar deyəndir. Gör ki, başqa heç ki, tağutu inkarləmir. Onlar təyin etdiyi tağutlardır və salam. Və kim onlar deyənləri inkarləmirsə, deməli, qutardı. İşi bitdi onun. Və bu fikirlərdir, qardaşlar. Ona görə, bu məsələlərdə incəliklər var. Bak, ixtilaf nədədir? İslamın kökü nədədir? Məsələn, gəlir ümumi söz, mən Şeyx Abbadın risaləsini oxuyur, ha? Şeyx ümumi söz danışır. Yaxşı, indi gəl təsbiq edir. Götürək o kitabı, tutaq ki, hamısına təsbiq edir, yox. Çünki təfsilat lazımdır, nədir? Birinci qəbirə gedənlər, qarışlar, kürbəsürdür. Eləsi var, öküskür şey gedir, heç şey, səyahatı gedir, heç gedir, dua edir. Zahid edir, yalnız orada belə. Və ya, məsələn, gel orada qurban kəsir, məsələn, Allah üçün. Düzətin yemirik. Ona görə mütləq təfsilat lazım. Çünki hökum ağırdır. Adi misal çəkindirsə, adi məsələn, uğurluq edən adam. Adi, məsələn, zina edən adam. O demək, tutan kimi əlini kəsirlər. Qaraş, yox. Məhkəm olur ona görə. Adi hələ belə məsələ deyə hələ. Bir məsələ var idi hələ. Gör, bu adama hökum vermək, çünki bu uğurludur. Onu necə mərhələdən keçirlər? Aydındır, baxırlar vəziyyətinə. Bəlkə bu deyil. Aleyhisselam. Bəlkə bu deyil, qardaşlar, aydındır. Əgər təhqiqat olandan sonra məhkəmə, sürut olandan sonra ki, bu oğrudur, ondan sonra dilərsən oğrusan və cəzası verilir. Təsəvvürlə adamı dindən çıxarmaq. Əgər bu adam dindən çıxarmaq deyil. Ona görə, qardaşlar, bu məsələdə incəliklər var. Yəni, anlamaq lazım deyil. Anlamaq lazım deyil. Yəni, alimlərin, yəni, onları da fikir versiniz, məsələn, alimləri heç də onlar qəbul edirlər. Sadəcə, nə havalarına uyğun deyil, ümumi söz deyilibsə, götürürlər o ümumi sözü, səni inandırmaq üçün, deyirlər ki, sən o alimi qəbul edirsən, tutaq ki, gətirir, deyir ki, o alim, məsələn, Şeyx Abbad. Şeyx Abbad, məsələn, məsələn, onlar İbn Ladan aydındır ki, İbn Ladan edirlər toxunma olmaz. Sahabilər şey olur, heç də bilirlər, amma İbn Ladanə toxunma olmaz. Hə. Şeyx Abbad deyir ki, İbn Ladan deyir, Allah yolunda deyəndə ona sual deyir ki, Allah yolunda şeytan yolundadır. Şeytan yolundadır. Yəni, o kitabı verərək bir sövmür. Çünki Abbad da, nələsə deyir, Abbad barədə də. Sadəcə nədir, nədir? Gətirir o kitabı, məsələn, şeylə, havalarına uyğundur. Cahil elədir. Cahil nə havasına uyğundur, götürür, nə havasına uyğun deyə götürmür. Amma alim yox. Alim yox. Alim havasına uyğun olmasa da, yəni əsas dəlildir, sələfin yolu, fəhmi. Amma budur cahillə alimin fərqi. Haqqı istəyən fərqi. Ona görə qardaşlar, belə məsələlərdə ehtiyatlı olma. Ədin görsək, risalələr tərcümə edirlər və ya sözdə yətirlər, ümumi sözlər.
O bu meselelerde ihtiyatlı olmuyor arkadaşlar. Aydın dayı. Sonra yani biz kaldık mesela okumak istiyordum. Ha, Münafıkın suresi ha. Sen okuyup öyle fayda çoğun. Altıncı ayet hansı ki ayı nazı olur ki Resul salsın kıldı o. Münafıkaya namazı. Ha. Sen onlar için bağışlanma dilesen de dilemesen de. Yoktur. Söylüyorsan. Dilesen de değil mi daha dileme. Ha. Allah onları bağışlamayacaktır. Şüphesiz ki Allah basit adamları kılıyor. Ama işte Resul salsın kıldı. Özde öyle münafık idi ki o. Yani sahabeler tanıyordu onu. Münafık olması da emeli başlamış düşmençliğin. Emeli başlamış fitnekarlığın. Hani onun kardeşler. Ve burada ha. Bu münafıkların adı Hüzeyfe bin Yaman belirdi. Ha. Bu Peygamber sallallahu aleyhi ve sellem dünyasını değişen sonra o onlar için cenazı kılmırdı ama sahabe kardeşleri kılanda da onlar onu teşvir edemezdi. Ne onlar? Yok yok. Çünkü Ömer bin Hattab diyor ki cenazı olanda biz bakırdık. Yani eğer kılırsa kılırdı, kılmırsa çekilirdi. Ama öbürü sahabe kardeşleri... Yok kalan elemirdi, yok demirdi, kılmıyor. Kılmıyor çünkü kadıhan elemiyor, yok. Gelmiyor ki o deyip ki kılmıyor namaz. Yani cenaze kılınsa hatta bilinen kafirler söylüyor, o onu dinden çıkartmıyor. Da kılan adamı dinden çıkartmıyor. Yok yok, yani Peygamber salsın kılır burada kafire. Ben birisi cenaze hem Peygamber salsın kılır. Sallallahu aleyhi ve sellem. Öyle de öyle. Abdullah'ı kıldak da. Yani o bir hikmet var idi orada. Peygamber sallallahu aleyhi ve sellem de diyende ki bu nafiklerini hiç cezalandırmırsan, deyir ki, qırağdan baxarlar elə bilərlər ki, mən sahabələr cəzalandırıram. Yəni, həmçinin də münafiq xüsusən əgər məqamı olsa, məqamı olsa, yeri, aydındır. Yəni, təbii ki, bunlar hamısı hikmətdir. Yəni, kafirə namaz qılan, kafir olmur ki, keçikirdik onu. Yəni, sadəcə əməl, əməl dəlil deyil ki, hələm insan, yani artık havaz görüb onu veya aydındır, çoxsu olan budur. Onlar deyirlər, əməl dəlildir, qutardı. Yox, əməl dəlil də öləm. İnsan, əməl dəlil də öləm insanı çıxarsın dindən. Bəzi əməllər çıxarda bilər, o da dəqiq biləndən sonra. Tutaq ki, bütün qabanda səcdə eləsə. Bu çıxardan da dindən. Lakin, əgər məcbur olsa, o sayılmır. Aydındır, aydındır. Ben mesela ta ki məcbur eləsələ onu. Sayılmır. Ona görə yəni belə məsələlərdə biraz ehtiyatlı olun. Və ən gözəl üslub qardaşlar, ən gözəl üslub nədir? Bir şey eşinəndə, bir şey oxuyanda, əgər nəsə qaranlıq qalsa, təfsilata gedmək. Gelin şərhinə, şərh Allah'a hər şey göstərəcək. Aydın olacaq. Ona görə Şeyh İslam deyir, əmin deməyən. Deyir, çox məsələlərdə iman, küfür, əhkam məsələlərində çoxsu şərhə getsəydi təfsilata, haqq olaraq bəyan olardı. Lakin gedməməkləri azmağına səbəb oldular. İman, küfür, əhkam məsələlərində. Bir şərhinə getsəydilər təfsilatına, haqq olaraq bəyan olardı. Doğrudan onlar. Şərhə gedəndə daha aydın olur məsələ. Daha aydınlaşdı. Şərhə getməyəndə xüsusən əgər elmdə zəifsənsə və ya məsələdən dərin məlumatın yoxdursa, düzgün başa düşməyəcəksən. Aydın qardaşlar, mən bunlar hansı mənə sözlərim deyil ha. Bu alimlərin sözləridir qardaşlar. Yəni, bunlar hansı, heç bilim mən özümdən burada heç nə danışmıram. Yəni, alimlərin sözləridir. Və belə məsələlərdə bana biraz ehtiyatlı olun. Burada müəllif, deməli, məsələlər gətirir. O da məsələlər yəni keçdiyimiz babdan fəsildən bəs göstərir ki ki duanı da istiğasəyə birləyib, yəni tələb eləmək, kimdənsə nəyinsə zərərin qabağını almaq kimi eləyib, yəni dua da həmən şeydir, dua da ibadətdir və həmçin bildirir ki deməli bəzi ayələrin təfsirini yəni mənalarını öyrəndiyi təfsirin yox. Həmçinin bildiyi ki, Allahdan qeyrisinə kömək çağırmaq və ya nəsə istəmək, xüsusən o qeyd etdiyimiz yollarla olan hansı böyük şirklərdir, olan hansı böyük şirkdir.
və o zalimlardandır. Həmçinin bəzi ayələr yenə təfsirlə qeyd edilir, yəni keçdi. Və bu dünyada heç bir fayda verməyəcək, çünki küfür fayda vermir. Küfürdən insan faydalana bilməz. Və həmçinin ayələrdən keçdi ki, ruzunu Allahdan tələb eləmək lazımdır istəmək və cənnəti də ondan istəmək lazımdır. Və həmçinin Allahdan qeyrisindən dua eləyən ən azmış insan olmağını bildirilir. Və həmçinin o qafillərdəndir. Və həmçinin kim ki Allahdan qeyrisini çağırırsa, onlar qiyamət günü ona düşmən olacaqlar. Kim ki Allahdan qeyrisini çağırırsa, kimisə, o qiyamət günü onlara düşmən olacaq. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm faydalarından təbii ki, bəzən qeyd edilən qıssa Peyğəmbər sallallahu əleyhi və səlləm də yəni burada görsən ədəbindən Allahla ədəbi həmçinin tövhidi, necə tövhidi qoruyurdu. Və həmçinin yəni sahabələrlə münasibəti və münafıqlarla münasibəti və müamələdə bu da təzəmmüddür. Çünki bu təkfirçilər bir söz bir şey də bilim ki, təkfirçilər neçə növdür ya. Hə, var elələr lap oğulatlar, o finiş. Yəni ondan oyunu yoxdur. Hə, onlar hətta İbn Teymiyyə kafir görür, Muhammed Nazib Vahabi kafir görür və s. Onlar özləri bizə Vahabi deyir. Hə, o oğulatlardır. Həmçinin var başqa növləri, məsələn, deyirlər, hər yan darır küfürdür, məkidlər yoxdur zat. Sonra bəziləri deyirlər, yox, Saudiyada məkid var, başqa illərdə yoxdur. Bəziləri məkidlərə gəlmirlər, kümə qılmırlar, bəziləri kümə qılır, bəzi yerlərdə məkiddə yox. Və bəziləri məkidlərə gəlirlər. Hə, o təzəmoddur. Hə, lakin ola bir dənə məsələn işlədirlər. Müamələ. Bütün problemlər qısalıb, qalıb müamələ. Müamələ, yəni insan münasibət. Yəni mən tutaq ki, məsələn, görürəm birin, onunla mən necə münasibət qururum? Kafir kimi, yoxsa müsəlman kimi? Kafir kimi qura bilərsə, əgər bir son kafirdir. Yox, müsəlman kimi, deyək, belə deyək, müsəlman kimi, eləyirsən, bir son müsəlmandır. Lakin hamı bilə bilməzsən axı. Hamı tutaq ki, sən de, sınırlarda gəzəndə, hamı yanından keçəndə deməlisdir ki, mən müsəlmanam. Mən müsəlmanam, yox. O mümkündür. Belə məsələlərdə necə yanaşsam? Çoxluq, cəmiyyətdə çoxluq nədir? Cəmiyyətdə çoxluq müsəlmandırsa, müsəlmançılıq nəyinlə bilinir, qardaşlar? Üç şeylə, günün olur, şəhadətlə və ya valideynlə və ya yerlə. Və ya yerlə. Necə Şeyh Ruslan deyir, İbn Teymiyyə. Və ya yerlə bilinir. Ona görə, əgər çoxluq müsəlmandırsa, müsəlman kimi orada cəmaatlə rəftar edirsən, müamilə edirsən, hətta aydın olmayınca sənə müəyyən şəxs ki, bu kafir də artıq. Onu da sən belə bilərsən, ancaq qohum olsa və ya tutaq ki, qonşu olsa artıq təyin eləmək ola bilə bilərsən ki, bu artıq təyin olunub ki, bu mürtəddir. Amma belə hamına bir münasibət, hamına bir münasibət olmaz. Fikir verirsə, onlar bu məsələni gətirirlər. Məsələn, gətirirlər ən qatı bir dənəsini hansı ki, daha onda təkfir edirsən də sən də onu. Və deyəndə ki, kafirdir, bunlar hamısına aid edirlər. Bizlər hamı belədir. Və bəzi təkfirçilər deyir ki, əslən, hələn xalq ələn burada İslamı girməyib, əsr kafirdir deyir bura. Və bələkçilər də var. Ona görə olan neçə növdürlər. Müamilədə onlar şeyhlərdən soruşduq ara, həcdə də, ömrədə də qardaşlar gedmişdi və danışırdı, bilər filan şeyhin yanında. Ama bu müamilə məsələsini bir dənə orada şeyhində bir konkret bir dəyiləşdi. Deyir, kimdən soruşduq, bilər, adam hələ müsəlman sayılırsa, dindən çıxırsa, ona müsəlman kimi müamilə, bir dənə subut olunsa ki, bu kafirdir, ondan sonra kafir kimi müamilə edirsən. Amma əgər cəmiyyətdə, məsələn, çoxlu kafirdirsə, məsələn, taşı Moskva kimi və s. Orada müamilə, kafirlər də orada, kafir kimi müamilə, yəni necə? Tutaq ki, salam birinci başlamayırsan, tutaq ki. Yəni, kafirlə salamlaşmaq belədir ki, birinci başlamırsan, lakin o versə, qartarsan cavab. Birinci, əgər görsən, əvdən görsən, deyir ki, qoca kişidir, baxır sənə,
kalitelerde falan. Ama yine yaxşı da başlasın. Ama o ne deyirse hala da cevabı kalitler. O deyirse selamu aleyküm deyin. Ve aleyküm selam. Ve aleyküm yok. Arkadaşlar. Ve aleyküm. Peygamber sallallahu aleyküm Yahudilere deyirdi. O da Esselamu deyirdiler ona göre. Yani ölüm olsun sana. Ama bilsin ki kafir pis mənada hala dese deyir. O cürde kalitler. Yok eğer yaxşı mənada deyirse yaxşı kalitler. Bize tələb olunub gözəl cavab verməyik. Aydın qardaşlar, gözəl cavab verməyik. Və bu qədər, Allah bilir bugün. Esselamu aleykum, rahmetullah, barakatuhu. Azan deyir. Verin azan, kimin kastamazı hazırlaşsın. Allah bilir.